Axşamınız xeyir olsun. Mən Masallı rayonun Xanalyan kənd sakini Məmmədov Loğman Tallanoğlu. Mənim sözüm buradan cənab prezidentə. Cənab prezident, bizə qarşı çox haqsızlıq edirlər. 2 ay bundan qabaq mən bələdiyyəyə zəng eləmişəm, dərdimi demişəm. Dediyim dərddən bir köməklik istəmişəm. O köməkliyə qarşı mənə artıq əski sözlər deyib. Telefonda da var. Mən özüm Mehriban xanımın qəbulunda olmuşam. İndi cənab prezidentin İlham Əliyevin qəbuluna yazdırmışam. İnşallah oraya gedəcəm. Mən bir dənə köhnə evim var idi. O evdə yaşamaq mümkün deyildi. Yəni onu sökmüşəm. Kənd cəmiyyəti də bilir. Hamısı bilirlər. Onu sökmüşəm. O sökməyinə bizim yaxşı insanlar, Allah köməkləri olsun, cənab prezident onlar mənə köməkli göstərirlər ki, mən bir balaca özümə daxma tikim. Mən balalarım kirəniş yaşayır. Kirədə qalıram Sumqayıtdan. Bizim bələdiyyəmizlə kənd soveti gəldilər, mənim anamın şəklində orada çəkildilər. Yəni bizə köməkli göstərədilər, heç bir xəbər yoxdur. Ona da zəng eləyirsən, başlayır adamdan artıq əski danışmağa. Yəni ki, dünya mənimdir, mənə heç kim heç nə yapamır. Bir həftə bundan qabaq, bir həftə olmaz, 5 gün, yəni mən bir həftə deyirəm. Bir həftə bundan qabaq bizim kəndin cavanları, qazilərimiz, veteranlarımız, şəhid qardaşlarımız, cavanlarımız, Allah onlara dəyməsin, Allah veteranlara dəyməsin, Allah şəhidlərimizi rəhmət eləsin. Cənnətləri, o gəlib bizim kəndə bələdiyyə. Cavanlarımız deyib ki, yəni siz bələdiyyə bizə, kənd soveti bizə lazım deyil. Yəni siz bizə artıq əski hərəkət edirsiniz. O bizim cavanlarıma, yəni çox zad eləmirəm, bizim cavanlarımıza və bizim kəndin bəzi ağsaqqallarımız da orada olur. Allah köməkləri olsun. Bu qaydı deyib ki, mən elədiyimlərim sizə haram olsun. Ay bələdi, sözüm sənədir. Bizə nə inəmsən ki, sən haram olsun? Bizim orada kəndin bu yüzdən o yüzə keçməyə bir yol var idi. Onu kətçimiz edib. Allah ona dəyməsin, Rusiyada yaşayır. Allah onun ruzunu bol eləsin. Bu öz adını soxur. Bizim burnunuzdan gel. Adam düşüyorlar. Benden koltuğu oynamıyor. Bizim kəndin yolları çox bərbad gündəydi. Çox pis gündəydi. Uşaqlar bununla normal danışırlar, cavanlar. Bu qaydadır ki, kişi olur. Birincisi, kişi özünsən. Orada az yaşlı uşaq da var. Əskəriyə gedməyən uşaqlar da var. Gedən uşaqlar da var. Böyüklər var, ağsaqqal var. Birincisi, sən dövlət adamısan. Bizim dövlətimiz, yəni sənin kimi adamı qəbul eləməməlidir. Çünki sən haqsız adamsan. İstər sən olasan, istər kənd soveti olar. İkisi də. Siz, cənab prezident, sizdən xahiş edirəm. İstər bizim bələdiyyə olsun, istər bizim kənd soveti olsun. Bu kənddə gələndə və bizim bələdiyyəmiz kənd cəmiyyəti ilə siz kişi olun, danışır. Kişi özünsən. Mən orada olsaydım, sənə kişiliyi sübut eləyərdim. Heç kim məndə, cənab prezidentdən başqa mənim həyatda heç kimdə qorxum yoxdur. Bu bir. İkincisi də ki, cənab prezident, sizdən xahiş edirəm, dönə-dönə. Bizim bələdiyyəmiz bir gecəyə o bələdiyyə qalıb. Bilmirəm, hansı temadan qalıb, yəni onu da siz araşdırarsınız. İnşallah sizin yanımıza gəldim. Sizdən xahiş edirəm, bələdiyyədir, kənd soveti. Bunları bizdən uzaq edin. Cənab başçımız da, onlar cənab başçımızı alladır. Cənab prezidentimizi alladırlar. Mənə qarşı da çox haqsızlıq elədilər. Mənim evim indi yarımçı qalıb. Bizdən xahiş edirəm, cənab prezident. Bu hansı qanunda var ki, bələdiyyə gəlib kənddə deyəcək ki, mən beləyəm, mən eləyəm, mənim atam burada bələdiyyə, mənim atam
Kənddə bələdiyyə olur, nə mənim, siz mənə qarşı belə heç nə eləyə bilməzsiniz. O üçün vətəndaşla artıq əski söhbətlər eləyir. Vətəndaşları itələyir. Vətəndaşlara kişi olun. O nə deməkdir? Elədiyim sizə haram olsun. Hə, elədiyi, yoxsa dövlətin sizə elədiyi sizin burnunuzdan gəlsin. Haqsız adamsınız, hə siz. Bizdən xahiş edirəm, bələdiyyədir, kənsəvetidir, bunlara bir dənə. Yəni, biz sizdən xahiş edirik, bütün kənd cəmaatından bunları bizdən uzaq elə, bu bələdiyyənin, bu bələdiyyə, kənddə bir dənə üzr istəyirəm, zibil qabı yoxdur. Kəndin bu dəqiqə o bir dənə zibil atmışdı, o zibil atanın balası əskəriydədir, 300 manat onu cərimə eləyib, köynə bələdiyyə, bundan qabaq bələdiyyə zibil qabı yeri düzəltmişdi, o zibil qabının üstündən kamera qoyub, yəni ki, ancaq gələni cərimə eləyib. Sonra deyir ki, vergi verir. Mən sosial 3 dənə uşağım var, özüm kirəniş qalıram, rayonda evim yoxdur, burada evim yoxdur, kirədə qalan adamam, 230 manat kirəyə pul verirəm, mənə deyir, sosial yardımda almıram. İstədim bir dənə daxma tikim, onun üçün də mənim üçün problem yaradır. Mənə əsas o problemləri hamısını qoyaq bura, bizim cavanlarımız, bizim qazilərimiz, bizim qazilər olsun, şəhid anaları, şəhid ataları, onların qabağında baş əyirəm, onlardan da olub orada, bu artıq əski, bələdi artıq əski danışır orada. Cənab birinci, bu işə bir dənə bizə köməkli göstərin, sizdən xahiş edirəm.